Yekar vaxtdır bütün günü. Danışır, anar belə gəldi, belə getdi. Oturub evin işini görmür. Nuranə belə elədi, Nuranə yemədi, içmir. Am belə baxanda elə düz deyir. Nuranə yemir, içmir, özünə baxmır, bütün günü zırıldayır. Uşağı zadı fikirləşmir bu adam. Özü cəhənnəm, heç olmasa uşağın xətirinə bir tikə yemək yesin. Ay Allah, ağlıma nəfis bir şeylər gəlir. Allah şeytana nəhlət eləsin. Birdən bu qız... Allah biləməzlər. Ay qız! Ay qız, dayan görüm, hara gedirsən, qeyinib kecinib, hara gedirsən? Nədir o, rəfiqələrin yanına gedirsən, atan yoxdur deyə istifadə edirsən, hə? Atan yoxdur, xalidə ölməyib, hara gedirsən? Getməyəcəksən, qalx yuxarı, gəlib ayaqlarını qıraram yoxsa, qalx yuxarı! Niyə qışqırırsan? Nə deyə üzümü görən kimi başlayırsan yenə? Narahat olma, atamın yanına gedirəm. Bu da tezə çıxdı. Getməkdən ötürü atanın adından istifadə edirsən. Niyə yalan danışırsan, nəsə utanmırsan? Nədən istifadə edəcəm, niyə yalan danışım? Məni anlarla səhv salma, deyirəm ki, atamın yanına gedirəm. Az yalan danışma, mən səni tanımıram. Min dənə bəhanə gətirirsən, getməkdən ötürü. Əsəbləşdirmə məni. İnanmırsan, zəngərə soruş özündən. Mən sözümü dedim. Niyə gedirsən atanın yanına? Mənə heç nə deməyib, öz çağırıb səni. İşim var. Nə işin var sənin, hə? Bir-biri kəlbətinlə alacağım sözü səndən. Adam bağlısı kimi cavab ver də. Desəm, güya nə dəyişəcək? Lazım olsaydı deyərdim də sənə. Görsən ki, demirəm. Niyə gedirsən? Nəyə görə çağırıb, hə? Niyə demirsən sənə? Mən anan döyürəm, dedə. Atana sənin nə işin var? Ay Allah, heç nə yoxdur. Mən atamın yanına gedə bilmərəm. Deyirəm, işim var, sözüm var. Başa düşdün, getdim mən. Nə iş ola bilər bunun? Heç nə, gəzməkdən ötürü icazə almağa gedir. Başqa nə ola bilər ki?